Başlıyorum, sıkışıyorum. Tamam. Salam əzizləyicilər. Bu günləri mənim apellyasiya məhkəməmdə, ki apellyasiya məhkəməsində bu günləri mənim sudum idi. Çünki mən Avropa sığınacaq almaq üçün müraciət eləmişdim. Sağ olsun Ukrayna hakimiyyəti. Yenə də sağ olsun Azərbaycanda bəzi qanun qayda var. Mənə qarşı doğrudan da vaxtıkən çox haqsızlıq olub. Onu nəzərə alaq, çox dərinə gedmədilər. Mənə çox güman ki, uca təsdiq olundu ki, burada mənə sığınacağı verəcəklər. İnşallah, mənə burada sığınacaq lazım deyil. Mənə bugünkü gün, İlham Əliyev, Qarabağımda olmaq lazımdır. Sizdən çox xahiş edirəm. Mən istəmirəm başqa dövlətin vətəndaşı olum. Apellyasiya sudu mənim düz olmağımı, mənə qarşı olan haqsızlığı sübuta yetirir. Mən əminəm ki, sizə bunu çatdırmayıblar. Ramiz Mehdiyev kimi uğraşlar, Eldar Mahmudov kimi uğraşlar, Ramin Yusufov kimi uğraşlar, Karalov kimi uğraşlar, məni kimi yüzdənlə adamı didərgən salıblar. Bu günləri, bu ağır gündə sizdən xahiş edirəm. Mən sığınacaq istəmirəm. İcazə verin, gəlim Azərbaycana. İcazə verin, gəlim bugün Qarabağda vuruşum. Mənə nə olub ki? Mən niyə görə Bakıda doğulub böyüyən hamımız Azərbaycanlıyım? Qurban olum, Luboy Azərbaycanlıya. Mən niyə görə başqa dövlətdən sığınacaq istəməliyəm? Bugün onu mənə veriblər. İstəmirəm. Sizdən xahiş edirəm İlham Əliyev. Mən Azərbaycana yox, mən Qarabağda vuruşmaq istəyirəm. Təmin eləyin onu. Sağ olun əzizləyicilər.